Xoş gördük. Bugünkü qonağımız idmançı və mütəxəssis uğurları ilə seçilən, eyni zamanda vəzifəsində də bacarıqlı olan bir insandır. Gəlin əvvəlcə onun haqqında qısa sujet izləyək. Füzuli Musayev, Azərbaycan Taekwondo Federasiyasının birinci vitse-prezidenti, Dünya Taekwondo Federasiyasının Gənclər Komitəsinin üzvü. O, Gəncədə fəhlə ailəsində anadan olub. 80-ci illərin sonlarından Respublikamızda populyarlaşan karate Füzuli Musayevin də diqqətini cəlb edib və o, bu idman növü ilə məşğul olub. Dəfələrlə Azərbaycan çempionu olan karateçi ölkəmizi beynəlxalq arenada layiqincə təmsil edib. Xüsusilə Shotokan karate üzrə 1995-ci ildə Meksikada dünya çempionu olmasını qeyd etməliyik. Şərq döyüş növlərindən taekwondonun olimpiya proqramına daxil edilməsi ilə bu idman növü Azərbaycanda da inkişaf etdirilməyə başlayır. Bu səbəbdən Füzuli Musayev taekwondo sahəsində çalışmağa başlayır. O, 2001-ci ildən Azərbaycan Taekwondo Federasiyasının birinci vitse-prezidenti kimi ölkə idmanına xidmət göstərir. Füzuli Musayev ikiqat dünya çempionu, uğurlu məşqçi, çempionların müəllimi və vəzifə sahibi. Bir də jurnalistlərin ən çox müsahibə almaq verilişlərində görmək istədiyi ulduz idman mütəxəssisi desəm, yəqin ki, yanılmaram. Ümumiyyətlə, elə insanlar var ki, onlar haqqında nə qədər danışsaz da, yenə də tamaşaçılar üçün maraqlı olur o insan. Mən sizi də məhz bu qəbildən hesab edirəm və verilişimdə görməyimə çox şadam. Məncə, tamaşaçılarımıza bugün maraqlı bir söhbət vəd edə bilərik. Çox sağ olun, həm dəvətinizə görə, həm dediyiniz sözlərə görə. Və qeyd eləmək istəyərdim ki, ulduz doğrudan da böyük bir şey addır. Və mən düşünürəm, mən özüm heç vaxt ulduz saymıram və sevindirici haldır ki, ulduz olan tələbələrim var və onların sayəsində yəqin mən də ulduzam artıq. İstəyirəm məktəb illərinə qayıdaq. Belə bir sual verəcəm. Ən sevdiyiniz fən hansı olub? Ümumiyyətcə, mən bir şey qeyd eləmək istəyirəm. Mən məktəbdə çox da elə, deyəm ki, aparıcı tələbələrdən olmamışam. Amma sevdiyim fənlərdən biri tarix olubdur. Çox sevmişəm tarixi və təbiidir ki, idman dərslərini çox sevirdim. Riyaziyyatı çox sevirdim. Bəs hansı fənlə iki alırdınız? Ümumiyyətcə, iki aldığım fən ingilis dili idi. Aha. Amma bir günləri pis yaxşı danışıram, çünki idmanın səbəbindən mən dünyanın çox yerində olmuşam, məcburiyyət qarşısında danışmağa gəlmişəm. Bizim bir ingilis müəlliməmiz var idi, neçə il oxudum, elə bir dənə bizi öyrətdiyi ancaq Lenin in London, bundan başqa heç nə bilmirdik. Və müəllimənin özü də yəqin ki, çox da elə yaxşı bilmirdi. O vaxtı biraz buna yaxşı yanaşmırdıq. Ondan iki alırdım. Hər zaman iki alırdım. İki yox, hətta sıfır da alırdım. Sıfır da verirdilər. Bilməm, elə qiymət var yoxsa yox, amma verirdilər. Bəs idmanı sizə sevdirən nə və yaxud da kim olub? Sovetlər Birliyinin vaxtında bugünkü kimi müxtəlif idman növləri yox idi. Yəni, aydın məsələ idi, futbol idi, güləş idi, boks idi, judo idi. Bu idman növləri daha populyar idi. Və mən də heç birindən məşğul olmurdum. Sadəcə yaxşı dalaşa bilirdim. Və mənim böyük qardaşım güləşlə məşğul olurdu və ona baxırdım, istəyirdim güləşlə məşğul olam, amma istədiyim kimi çəkmədi məni, yəni məşğul olmadım. Və əskərlikdə olanda mən bu idmandan karate ilə məşğul olmağa başladım, o da məcburiyyət qarşısında. Və ondan sonra böyük idmana gəldim, 20 yaşında artıq insanlar bu yaşda az qala idmandan vidalaşırlar, mən amma yeni gəlirdim. Nailiyyətlərinizdən danışacaq mütləq ki, istəyirəm ki, bax, müsahibələrdə də izləyirik, görürük ki, fəhlə ailəsində doğulub boya başa çatmışsınız. Uşaqlıqda heç maraqlıdır, hansısa oyuncağın həsrətini çəkmişsiniz mi? Ən böyük arzum olubdur, velosiped olsun. Amma bugünkü uşaqlarımızın arzuları, baxırsan ki, istər velosiped al, istəyirsən oyuncaqlar al, maşın, qızlara, kukla al, girən, onlar üçün bir anlıqdır o. Ən çox üstünlük verirlər bu günləri bizim balacalarımız. Bu iPad-lara, telefonlara uşaqların şuuru tam dəyişir. Mən bunu yaxşı baxmıram və düşünürəm ki, bizim zamanımızda bu olmuyor. Amma yəni paxıllıq hissi ilə demirəm uşaqlara, amma o körüyür, uşağı körüyür. Uşaq gərək uşaq kimi böyüyə, yəni təbii böyüyə. Təbii də böyümək üçün doğruçu oyuncaqlar olmalıdır. Uşaqların meyli ona sevgisi olmalıdır. İstər kim maşına, kimsə kuklaya, kimsə nəyəsə. Mənim arzum dediyim kimi velosiped olub və bir günlərdə velosiped sürürəm.
Füzuli müəllim, dediniz ki, mən karate ilə başqa niyyətlə məşğul olmağa başlamışdım. Yəqin sırf özünüzü müdafiə etmək üçün və yaxud da hamıdan güclü olmaq üçün. Yəni, hədəf qoymamışdınız özünüzə ki, mən mütləq gələcəkdə dünya çempionu olacağam. Yoxsa necə, hədəfləmişdiniz bunu? Yox, belə götürsək, doğrudan da, o vaxt heç belə fikirlər yox idi ki, mən bununla məşğul olacağım, sonra bunun dünya çempionatlarında. Çünki o vaxt elə də populyar deyildi. Karatenin bir məqsədlə gəlmişdim ki, yaxşı dalaşa bilirdim, daha da yaxşı dalaşım. Orada çünki ayaq zərbələri var idi. Məsələn, düşüncəm çox yaxşı düşüncə deyildi. Mən bayaq qeyd elədim ki, mənim karate tam dəyişdi. Bir insan kimi dəyişdi, dünya görüşümü dəyişdi. Çünki bu idmanda, bu sənətdə fəlsəfə var, bunun dərinliyi var. Bir şeyi qeyd edeyim ki, bir dəfə xarici bir idmançı ilə, yəni Asiyadan olan, yadım da deyil, Vietnamdan idi, yoxsa Çindən idi. Mən ondan nəsə də bir döyüş keçirdim. O da məndən fiziki də zəif idi, balacaydı. Ha istədim, mən bundan döyüşəm, vuram, bunu vura bilmədim. Çıxdı o yəni, bir yana. Sonra məşq qutarandan sonra bir yerdə oturub danışırdıq, dedi, sənin çox gözəl texnikan var, amma sənin daxili karaten yoxdur. Mən deyirəm, bu nə deyir, daxili karaten nə olan şeydir? Yəni, o dediyi mən sonra çatdı ki, daxili karaten o fəlsəfəsidir, sən o elədiyin hərəkətlərini heç bilmirsən, nə eləyirsən. Yaxşı ata bilirsən zərbəni, yersiz yeri atırsan. Yəni, budur sənət. Ondan sonra başladım bunu daha da düzgün, sonra seminarlara qatıldım, ondan sonra karateni daha da çox sevdim. Beşinci ildə ilk dəfə dünya çempionu olanda Meksikada mükafatlandırma mərasimində ağlamışsınız. Nə idi o göz yaşlarının səbəbi maraqlıdır? Ümumiyyətcə, mənim 1993-cü ildə mənim ən böyük arzum nə idi? Karatenin vətəni Yaponiyada dünya çempionu olmaq. 93-cü ildə ilk dəfə çıxış elədik. Onda mən yarım final, final görüşümə, finala çıxış görüşümdə Yapon idmançısı ilə döyüşdüm. Baxmayaraq ki, onu mən ta heç imkan vermədim döyüşməyə, amma qələbəni ona verdilər. Mən onda da ağladım, hətta onda da mən zədə almışdım. Üçüncü oldum, amma mən onu qəbul eləmədim özüm üçün. Ki, mən arzum o idi ki, burada dünya çempionu. Amma qismət olmadı Yaponiyada. İki il sonra Meksikada keçirilən dünya çempionatında həmən rəqibimdən, yenə də yarım finalda rəqibimdən qarşılaşdım və orada heç bunun aman vermədim ki ona, özümə arzu eləmişdim ki, o mənim qarşıma çıxsa qoymayacağım ki, hakimlər ona tərəf keçir eləsin. Və qələbə qazandım. Meksika, bilirsiniz, dənizdən çox yuxarıdadır, orada havasızlıqdır. Ondan əlavə də mənim ondan öncəki döyüşdə burnum sınmışdı. Və çox çətin idi mənim üçün nəfəs almaq, çünki gips qoymuşdular. Və hətta icazə vermirdilər döyüşməyə, çünki ikinci zərbə qan beynimə sıza bilərdi. Amma buna baxmayaraq, bir çətinliklərlə icazəni aldıq, mən biraz orada qışqırdım, elədim ki, yox, mən döyüşəcəm, samurayam, ölsəm də döşəkdə ölməliyəm. Ona görə mənə icazə verdilər və mən uddum çıxdım finala, finalda da qalib gəldim. Ən gözəl anı da buydu ki, bizi pedestala çağıranda orada bir-bir idmançıları və çempionun adını mənə deyəndə, Füzuli Musayev Qazaxıstan dedilər. Azərbaycan onda heç 95-ci ildə çox da tanımadılar. Qazaxıstan deyəndə mən dayandım, pedestala qalxmadım, qaçdım bayrağımızı götürdüm. Orada bizi sallanmışdı, bayrağı qopartdım, öpə-öpə dedim ki, Azərbaycan, Qazaxıstan yox. Pedestala qalxdım, gözümdən yaş gəldi. Bəs, ümumiyyətlə, qələbələrin sizə bəxş etdiyi ən böyük mükafat, ən böyük hədiyə nə olub? Qələbələrimin ən böyük hədiyəsi bugünküdür. Mənim millətim, mənim Azərbaycan doğma torpağım məni sevir. Mənə hörmətlə yanaşırlar. Bu, mənim qələbələrimin bəhrəsidir. Ancaq bir şey də deyəcəm. 95-ci ildə dünya çempionu olub gələndə, o zaman neçə illər idi, heç bir idman növündən dünya çempionu son illərdə yox idi. İlk dünya çempionu müstəqil olandan mən oldum Azərbaycan üçün və ulu öndərimiz bizi qəbul elədi. Və
Ulu Öndər gələn kimi baxdı, bütün idmançılarımızı salamladı. Sonradan dedi, mən istəyərdim təqdim eləyəsiz bizim hansılar çempionlarımızdır. Və elə alındı ki, birinci məndən başlandı. Əbülfəz müəllim qaldırdı ki, bəs karate üzrə dünya çempionu deyəndə Ulu Öndər dedi, nə karate üzrə dünya çempionu Azərbaycandan? Yəni Ulu Öndərin anlayışı çox böyük idi. Və doğrudan da çox gözəl sözlər dedi mənə. Mənim üçün ondan böyük hədiyə ola bilməzdi. Və mənə bir dənə televizor hədiyə verdilər Ulu Öndərin adından. O televizor bu günə kimi də evdədir. Sevindiyimdən bilmirdim neyini. İndi bu günləri mənə ondan böyük hədiyə neyə bilərdik. Füzuli müəllim, bəs həyatda qazandığınız ən böyük qələbə hansıdır? Mən uzun müddət polis orqanlarında çalışmışam. Bu uşaqlıqda arzularım idi ki, mütləq mən ya polis olum, ya prokuror orqanlarında ümumiyyətcə belə bir yerdə çalışım. Və arzularıma gec də olsa çatdım o karatenin səbəbinə. 21 il mən polis orqanlarında çalışdım. Cinayət axtarış şöbəsindən tutmuş hər bir sahəyə kimi. Və sonradan cənab prezident tərəfindən, bu günləri cənab nazirimiz tərəfindən, Kamal Əddin Heydarov tərəfindən bilirsiniz ki, mən taekwondoda birinci vitse prezidentəm. Uzun müddət bir yerdə çalışandan sonra Fövqəladə Hallar Nazirliyi yaranandan sonra 2005-ci ildə məni 2007-ci ildə götürdülər, təyin elədilər İdman Sağlamlıq Klubunun rəisi bu günləri hal-hazırda dövlət qulluqçusuyam, polkovnikam və bundan böyük mənə qiymət verilə bilməz. Özünüzü uğurlu idmançı hesab edirsinizmi? Yəni, dönüb karateçi Füzuli Musayevə baxanda hər hansı bir uğurda gözüm qaldı, kəş onu da əldə edərdim deyə düşünürsünüzmü? Bizim zamanımızda, həmin mənim yaşım artıq o yaş deyil idi ki, mən bir günləri ürəyim gəncdir, istəyərdim bu yarışda. Amma təsəllini bir yerdən alıram ki, davamçılarım var, tələbələrim var. Heç olmasa mənim arzuma çatmadığım arzularımı mənim tələbələrim yerinə yetəcək. Mən dünya çempionu bu bizim o zaman məşğul olan vaxtı piki idi. Ən yuxarı sayılan nəticə idi. Bu günləri çox sevindirici aldı. Dediyim kimi, karate artıq olimpiya idman növüdür və orada da 2020-ci ildə Tokyoda keçirilən karatenin vətənində ilk dəfə olimpiya oyunlarına qatılır və burada mənim İnşallah arzu edirəm bir neçə tələbəm, amma bir nəfər düşünürəm ki, inşallah Rafael Ağayev bütün dünya tanıyır, ulduz idmançımızı, 5 qat dünya çempionudur, 13 dəfə Avropa çempionu olub və o da hətta bu son dünya çempionatında keçən il Avstriyada biz yarışdan sonra gəldik, oturduq, Rafaelə dedim ki, Rafael, artıq olimpiya idman növüdür. Və sən müəlliminin nəticəsini təkrar eləməlisin. Mən dünya çempion oldum, olsaydı olimpiya oyunları yəqin udardın. Sənin qismətindir, sən də 35 yaşın olacaqdır sən həmən 2020-ci ildə. Mən arzu edirəm ki, birincisi sən olimpiya çempion olsan, o da söz verdi ki, əlimdən gələn eləyəcəm, düşünürəm ki, Allah da kömək eləyəcək. Mən elə ən böyük arzularımdan biri odur ki, Azərbaycanın təmsil edən karateçilərimiz gözəl nəticələr versin. Bəs Rafael Ağayevdən başqa kimə ümid edirsiniz qızıl qazana bilər deyə? Mənim hal-hazırda tələbələrimdən, hal-hazırda yığma komandada 3 tələbəm var. Niyazi Əliyevdir, Avropa çempionudur, dünya mükafatçısıdır, ona da böyük ümidlərim var, tur aldı. Yəni, yığma komandanın 5 nəfərin 3 nəfəri də mənim tələbələrimdəndir. Çox sevindirici aldır və onlarla da hər gün deyərdim ki, biz səhər məşqlərində oluruq. Füzuli müəllim, karatedən çox danışdıq, amma bir karateçi kimi hal-hazırda taekwondonun uğurları üçün çalışırsınız. Maraqlıdır, niyə bir karateçi məhz taekwondoda mütəxəssis olmağa qərar verdi? Bilirsiniz, ümumiyyətcə o zaman, mən bunu bir şey qeyd edeyim, 2000-ci ildə Sidney'də keçirilən olimpiya oyunlarında bizim olimpiya komitəsinin prezidenti, ölkə prezidenti İlham Əliyev birgə biz yarışları izləyirdik və orada əfsuslar olsun karate yox idi, taekwondo var idi. O da taekwondonun ilk olimpiya oyunları idi. Və elə alındı ki, İlham müəllim soruşdu ki, bəs karate olimpiya idman nevi deyil. Bu taekwondo ilə karate çox oxşardı, bəs bizdən ya taekwondo yoxdur. O zaman var idi taekwondo, elə Kamal Əddin müəllim onda yeni təyin olunmuşdu prezident taekwondoya. Başqaları işləyirdi. Və elə oradan belə bir fikir yarandı ki, inşallah qaydanda mütəxəssislər, bizdə taekwondoçu çox az idi. Qıraqdan baxanda, kənardan baxanda idmanımız oxşardı
istər taekwondo, istər karate. Amma daxil olandan sonra, yaxından biləndən sonra tam başqa bir idman növləridir. Baxmayaraq ki, ayaq zərbələri oxşardır. Və belə də oldu, mənə tövsiyə elədilər ki, bu idman növündə köməkliyinizi bildirəsiz və elə fikirlə gəldik və şükürlər olsun ki, ilk gəlişimdən sonra, 6 aydan sonra keçmiş SSR-nin ilk dünya çempionu məhz Azərbaycandan Niyaməddin Paşayev oldu taekwondodan və çox sevindiricidir. Mən bugünkü gündə də əlimdən gələn edirəm, köməkli edirəm. Amma bu günləri, maşallah, bizim taekwondomuz çox yaxşı səviyyədədir. Bildiyiniz kimi, son olimpiya oyunlarında da elə taekwondonun qızıl medalı, 4 iştirakçının 3-ü medal verdi. Biri qızıl, 2 bürünç. Bunun özü böyük bir qayğıdır. Fizim, mən belə bir sual vermək istəyirəm. Qol gücünüz idmandan kənarda köməyinizə çatıbmı heç? İdmanımızın bizə köməyi? Qol gücünüz idmandan kənarda köməyinizə çatıbmı? Təbii ki. Hər hansı bir dava dalaşdı? Təbii ki. Mən qeyd elədim ki, polis orqanlarında çalışmışam. Orada elə bir anlara rast gəlirdin ki, cinayətkərlə üzbəyüz olurdun. Hər yerdə silah istifadə eləmək olmaz idi. Amma görürdüm ki, əlində soyuq silahın üstünə gələnin qarşısını çəkinmədən alındırdı. Çünki məndəki olan fənlər gözləmirdilər ki, mən o fənlərdən istifadə edəm. Kim gözləyər ki, durduğu yerdə hardansa ayaq zərbəsi gəlsin kiməsə və karate mənim də ayağım olubdur. Məcburiyyət qarşısında bir də görürdüm, olur. İstər-istəməz olurdu, amma 90%-ində çalışmışam uzaqlaşam. Bəs dünyanın ən güclü karateçisi kimdir sizcə hazırda? Hal-hazırda bizim fəxrimiz Rafael Ağayev. Dünyanın, bunu biz yox, onunla bircə dəfə siz hansısa bir dünya və Avropa çempionatında olsanız, bu sözləri mənim deməyə ehtiyacım olmazdı. Mənim 2008-ci ildə Yaponiyada dünya çempionatında bir getdik Rafaelinə, mən də getmişdim. Böyük bir, bax, bugün bu stadiondayıq, biz burada bunun yarısı qədər deyərdim bir yeri var idi, 15 min oturacaq yeri var idi, dolu idi yarışda. 100-dən çox ölkə iştirak edirdi və Rafael zala daxil olanda bir də gördüm ki, o qədər gənc üstünə qaçırdı ki, bir dənə avtograf ver, sıraya düzülürdülər. Mən gözümə inanmadım ki, bu qədər bunu Yaponiyada da, başqa ölkələrdən də. Hətta Rafaelin döyüşləri, döyüşdüyü zaman 5 döşəkdə gedirdisə, bütün jurnalistlər o döşəyin başındaydı, harada Rafael döyüşürdü. Və dünyanın ən güclü karateçisi bu sözlə yox, sübut elənib nəticəsindən. Çünki bir dəqiqə tarixdə yoxdur, 5 dəfə dünya çempionu karatədən yoxdur. Fizu, mən judodan danışdıq, karate, taekwondo və sevmədiyiniz bir idman növü varmı? Necə ola bilər, idmançı hansısa idman növünü sevməsin? Sadəcə onunla məşğul olmursan, yoxdur. Elə bir idman yoxdur ki, mən onu sevməyim. Mən elə bir, məsələn, onu mən idman saymıram, amma onu idman sayırlar bilyard. Mən bilyardı çox sevirəm, o idman deyil axı. Onu idman sayırlar. Məsələn, baxırsan ki, düzdür, orada da çox hərəkət edirlər. Ancaq orada fiziki hərəkət bizdəki qədər deyil. Məsələn, ona da idman deyirlər. Və yaxud... Şahmatı hesab edirsiniz. Şahmat da idman deyil. O, intellektual bir, deyərdim, onda nərdi də biz idman sayaq, nə biləyim, dama oyunlarında idman sayaq. Bunlar idman, buna idman demək düzgün deyil. Amma bunu idman sırasına salıblar, biz məcburiyyət qarşısında buna idman deyirik. Beyzbolu, məsələn, mən anlamıram. Deyə bilmərəm, sevmirəm, amma anlamıram. Beyzbolu, heç sürə, nə qədən baxıram onun qayda qanunlarına da başa düşə bilməm. Vururlar topu, biri atır, obisi vurur, obisi qaçır. Ona da idman deyirlər, amma orada da idmana çox oxşardır. Bildiyiniz kimi, bir günləri olimpiya oyunlarının sırasına bir neçə idman növlərində daxil ediblər. Hansına ki, yəni, softball, bunlar da biraz idmandan uzaqdan bu idman sayılır. Bildiyimə görə futbolu da sevirsiniz, həm də təkcə azarkeş kimi yox, həm də oynamağı. Qadınları deyə bilmərəm, hansı kişini dayandırsanız, 100-dən 99-u deyəcək, uşaqlıqda oynamışam, sevirəm. İndi əfsuslar olsun ki, bizim tamaşaçılarımız lazımı səviyyədə
sadece bizim stadionlarımızda olmurlar. Bizim yığma komandamız oynayanda veyahut ümumiyyətcə Azərbaycan çempionatlarında istədiyimiz qədər görmürük. Mən futbolu siz çox sevirəm. Siz gedib izləyirsiniz mi? Mən imkan dairəsində çox gedirəm. Məsələn, ən əsas da məsələn, sevdiyim klublar var. Onlardan biri elə Qəbələ klubudur. Kəpəz gözləyirdim mən. Yox, Kəpəzin heç bir oyunda bir dənə Qəbələnin oynayanda olmuşam. Nə olsun ki, Gəncədəndir. Mən o komandanı sevirəm ki, orada komanda oyunu var. Yəni ki, individual yox, komanda oyunu var. Məsələn, bu günləri baxıram, mənim çox xoşuma gəlir Neftçinin oyunu. Neftçi düzəlibdir qabaqcana baxanda. Qarabağ təbiidir ki, bizim bir nömrəli komandamız sayılır. Amma bu gün ən güclü rəqabət aparan elə mənim sevdiyim komanda Qəbələdir. Fizil müəllim, Gəncə bir çox futbolçular yetişdirib, hansı ki uğurları ilə yadda qalıb. Heç onlarla dostluq edirsinizmi futbolçularla? Bəli, onlardan biri elə Vəli Qasımovdur. Bilirsiniz ki, Vəli Qasımov sonra uzun müddət İspaniyada oynadı, İspaniya köçdü. Mehman Allahverdiyevdir, onun qardaşıdır. Sonra Maşallah Əhmədov idi vaxtıyla, Asif Əliyev idi. Ümumiyyətcə, Azərbaycan futbolunun deyərdim, bir növrəsi Gəncə futbolu idi. Gəncədə o zaman biz uşaq olanda elə oyun yox idi ki, getməyik. O vaxt bizdə Dinamo Kəpəz idi. Biz onda gedirdik futbola, baxırdıq həmişə. Biz hətta 1-ci liqaya da çıxmışdılar o vaxt Sovetlərin vaxtında. Yəni, Gəncədə bu günləri istədiyimiz hələ futbol Gəncədə yoxdur. Keçmişdə olduğu futbol bu günləri yoxdur. Əfsuslar olsun. Çox istəyərdim ki, vətənimizdə yenə də bərpa olunsun futbol. Gəncə həm də dahi Nizaminin doğulub boya başa çatdığı onun yurdudur və növbəti sualımı Nizaminin bir şeiri ilə istəyərdim qurum. Bir elmi öyrənmək istədikdəsən, çalış ki, hər şeyi kamil biləsən. Kamil bir palancı olsa da insan, yaxşıdır yarımçıq papaqçılıqdan. Məndən söyləməkdir, səndən eşitmək, bir insan əli boş gəzməsin gərək. Maraqlıdır, bəs siz övladlarınıza peşə seçimində, yəni məsləhət, nəsiyyət verirsiniz, yoxsa seçimi onların öz öhdəsinə buraxırsınız? Mən ümumiyyətcə seçimi öz öhdələrinə buraxmışam, çünki bir dəfə istədim ki, seçim olsun. Mən istədiyimi onlar istəməyə bilər. Hətta elə də oldu, mən dedim ki, istəyirsən mənim davamçım ol, idmançı kimi ol. Bir anlıq məşğul oldu oğlum, yaxşı gənclər arasında Azərbaycan çempion oldu, istər karatədən, sonra da taekwondodan, sonra dayandırdı. Sonra qızımın özü seçimi elədi, institutu bitirdi, hüquqşünasdı, atası kimi. O özü seçdi. Yəni, mən ona demədim ki, bunu mütləq get. Oğlum, indi bu günləri mən ona bizcədən tövsiyə elədim. Hansı yolu tutursan tut, axırına kimi get. Yəni ki, yarımçıq qoyma yəni. İndi bizneslə məşğul olur, görək, axırına kimi necə gedəcək. Mən ancaq dayaq ola bilərəm. Yəni, öz seçimləri. Heç vaxt məcbur eləməmişəm, eləməkdə fikrim yoxdur. İdmançı, məşqçi, polis, idman mütəxəssisi yoxsa ata olmaq? Hansı daha çətindir? Hərəsinin öz çətinliyi var. Ata olmaq mənə elə gəlir daha çətindir. Mən idmanla məşğul olurum, bu mənim sənətimdir, bu mənim həyatımdır. Ona görə mən orada heç bir çətinlik görmürəm. Valideyn kimi mən həmçin nəsə də öyrətməlisən, nəsə də tövsiyə verməlisən, o bir az çətindir. Niyə? Çünki bir də görürsən, sən dediklərini eşitməyəndə, bir az başqa cürə düşünəndə sənə bir az ağır gəlir ki, niyə məni eşitmir? Amma bəlkə də o özündə düzgündür, mən demək istəyərdim ki, uşağı da dinləmək lazımdır. Yəni, onun da fikrindən razılaşmaq lazımdır. Bəlkə elə fikirdir ki, səndən düşüncəndən daha artıq fikirləşir. Yəni, valideyn olmaq daha çətindir, mən düşünürəm. Fizul müəllim, dahi Məhəmməd Əlinin belə bir fikri var ki, dünyanı 20-sində də, 50-sində də eyni görən adam deməkdir ki, 30 ilini itirib. Və sizdə müəyyən bir həyat təcrübəniz var. Ümumiyyətlə, biz bu dünyada doğrularımız və yanlışlarımızla varıq. İndi, məsəl üçün, elə bir səhviniz varmı ki, deyirsiniz ki, bugün olsa onu etməzdim? Biz insan, ola bilər ki, insan səhvsiz olsun. Mənə bir dənə elə bir insanı görsətsinlər ki, bir dənə səhvsizdir, onda mən o sözü deməzdim. Təbiidir ki, mənim də səhvlərim olub, bəzi səhvlərim də olub ki, o səhvlərimə görə özümü bağışlaya bilməmişəm, çox düşüncələrim olub, niyə bu belə oldu, niyə belə elədim. Ancaq yenə də deyirəm, insan yaşadıqca da yaşayır, səhvlərlə səhv olmasa insan düz yeri də tapa bilməz, düz yolu da tapa bilməz.
Mən bir günləri bir dənə maraqlı yanaşmam var həyatımda. Mənim artıq 50-dən yuxarı, 55 yaşım var və mən çox belə dolu həyat yaşamışam. 55 yaşımda yəqin ki, mən düşünürəm ki, mən bunu birinci səfərdə deyirəm, belə deyərəm. Mənə bir gün desələr ki, sən dünyanı dəyişməlisən, heç belə üzr istəyirəm, of da demərəm. Çünki 55 yaşına kimi, mən bəlkə də 150 ilimi yaşamışam. Mən 55 yaşına kimi gördüklərimi, indən sonra yəqin təkrar kimi görə biləcəm. Dünyanın bəlkə də mən 5 dəfə belə yer kürəsini fırlanmışam. Çox ölkələrdə olmuşam, çox ədət-ənənələri görmüşəm. Cürbəcür ölkələrdə cürbəcür insanlara rast gəlmişəm, cürbəcür situasiyalara düşmüşəm. Və hər bir şeydə də o zaman fikirləşmişəm ki, nə gözəldir ki, mən bunları gördüm. Belə başa düşdüm ki, yəni səhvlərə görə peşman olmaqdansa ondan nəticə çıxarmaq daha üstündür deyə düşünürsün. İkinci səfər onu təkrar eləmirsən də. O səhvi çalışırsan, təkrar eləməyəsən. Maraqlıdır, indi tamaşaçılarımızı təəccübləndirəcək hansı istedadlarınız, bacarıqlarınız var? Bilirsiniz, mən həmişə sualın kökünə qayıtmaq istəyirəm. O zaman ki, mən dünya çempionu oldum, Azərbaycana qayıdandan sonra çox böyük təntənə ilə qarşılandım, belə deyim. Və əfsuslar olsun ki, artıq bir gün onu demirlər. O zaman idmançılara bir tərəfli inkişaf elənmiş bir insan kimi baxırdılar. İdmançılar ancaq idmanla məşğul olur, ondan başqa heç nədən anlayışı yoxdur. Mən musiqini sevən insanım. Biraz bəzi alətlərdə də ifa eləyə bilirəm, istər zərb alətlərində, yəni estrada zərb alətlərində, onda udarnik deyirlər. Onda da bir mənim dostlarım vardı, çağırdım və o verilişdə estrada ansambli oldu, oturdum canlı yayımda ifa elədim. Ondan sonra bir mahnı oxudum, sonra bəzi şeyləri danışdım ki, insanlarda fikir dəyişsin idmançılara qarşı. İndi düzdür, hamı mənə qədər eləyə bilməsə, hər həmi bir cürə dünya görüşü var. Mən çəkinmədən, utanmadan bu şeyləri elədim. Bu günləri mənim deyərdim ki, valla biraz lovğalanmayayım özümdən. Çox gözəl yemək pişirə bilirəm. Hər adam onu deyir, demir, bilmirəm. Mən çox gözəl yemək pişirə bilirəm. Niyə bunu belə, nətər özümü karatədə görürəm, yemək pişirməyimdə də eləyəm. Mən orta məktəbdə bayaq qayıd elədik, mən elə də Rus məktəbini bitirmişəm. Mən elə yazılarım yoxdur, deyəm ki, güclü yazı. Amma məndən özüm-özümə də təəccübləndim. Azərbaycan dilində bir neçə mahnının sözlərini özüm yazmışam. Musiqisini özüm yazmışam, sonra da özüm də ifa eləmişəm. Sonra bəzi müğənnilər məndən istəyib vermişəm. Mənim sevdiyim bir mahnı var, Azərbaycan mahnılarının içində çoxdur. Amma bu mahnını daha çox sevirəm. Fikrindən gecələr yata bilmirəm, bu fikri başımdan ata bilmirəm. Yəni, belə xoşuma gələn mahnılardan biridir. Dediniz, səsim yerində deyil, amma yaxşı. Səsim yerində deyil, var, biraz zilinə getsəm, səsim batacaqdı. Ona görə istəmirəm, dedəm. Yəni, mən sözün düzünü deyim, o çox adam deyir ki, mən bu günlər bəstəkaram, bəstəkarlıq eləyirəm. Mən bəstəkar deyiləm. Mən özüm sevirəm, hərdən nəsə də zümzüm eləyəm gitara ilə, sonra dostlarımın yanına gedirəm, onlar daha profesionaldır, otururlar mənim üzüm-üzüməmin üstündə daha bir az da yaxşı eləyirlər, oturub bir dənə mahnı yaradırıq. Забытую песню несет ветерок, задумчиво в травах звеня, напомнив, что есть на земле уголок, где радость любила меня. Боже, как давно это было, помнит только мутной реки вода. Время, когда радость меня любила, больше не вернуть ни за что никогда.
Musiqidən danışdıq, belə bir sual gəldi ağlıma. Xatırladığınız ən romantik gün? Mən musiqi aləmində olanda, mən bir şey qeyd edeyim. Mən Bakıda karate ilə məşğul olan vaxtı paralel musiqi ilə məşğul idim. Zərb alətlərində bizim bir qrupumuz var idi, Simurq adlanırdı. Rəhbərimiz də tanınmış bir müğənni idi, Qaya ansamblinin bir salistlərindən biri. Bu hal-hazırda Amerikada yaşayır. Lova Yelisavetski var idi, belə bir, o bizim rəhbərimiz idi. Biz çox tez-tez konsertlər verirdi o vaxtı. Gözəl günlərim mənim elə cavanlıqlarımda keçirdi. Bəs ən bəyəndiyiniz müğənni kimdir? Kimlərə qulaq asırsınız? Bugünkü gündə? Bəli. Mən Azərbaycanda maşallah çoxdur müğənnilərimiz. Səviyyəli müğənnilərimiz də çoxdur, səviyyəsizləri də. Əfsuslar olsun, səviyyəsizləri daha çoxdur. Səviyyəli estradada mən sevdiyim Sevdal Əkbərzadədir. Çox gözəl, çünki onun ifası mənim üçün həmişə maraqlı olub. O, istər caz, istər muğam, istər estrada oxuyan kimi çox gözəl oxur. Tünz ailədir, çox xoşuma gəlir. Açığı desək, Röyənin ifaları çox xoşuma gəlir. Ədalət həm dostumuzdur, həm də ki, şansonumuzdur da. Ədaləti də xoşlayıram, ədalətin manlarını da xoşlayıram. Mənim dostumdur, həmi dostumdur, Alim Qasumov çox gözəl, muğamçıdır deyərdim. Eytramdır, çox gözəldir, mənim ondan da münasibətim. Yəni, demək istəyirəm ki, Azərbaycanda talantlar çoxdur. Bir-bir sadalasam. Dostların adını çəkir, siz inciməsinlər, yoxsa necə? Yox, istədiklərimi hansını ki, qulaq asıram. Təbiidir ki, biz keçmişə qayıtsam, mən bugünkündən danışdım. Keçmişə qayıtsam, onların yerini verə biləcək insan görmürəm. İstər Rəşid Beypitovdur, istər Şövkət Ələkbərovadır. Yəni, bu müğənnilər Müslüm Maqamayev rəhmətliydi. Hamısı da dünyasını dəyişib, amma elə iz qoyublar ki, onlar daimi yaşayırlar. Bəs belə bir sual versəm, sizcə dünyanın ən gözəl xanımı kimdir? Dünyanın ən gözəl xanımı sənin ürəyində olan. Əgər elə düşünürsənsə də, ürəyindəkidir. Onu da durub kiməsə açıqlamasının yeri yoxdur. Kiməsə deyəsən ki, ən gözəlsən, kiməsə deyəsən, inciyəcəklər. Yəni ki, insanın xarici görünüşü o hər şey deyil. Mənim üçün dünyanın ən gözəl xanımı mənim anam idi. Mənim həyat yoldaşım, mənim qızımdır. Bunu yaxınlarımdır deyənə deymirəm. Yəni, hər bir insan təbiidir ki, kimdən soruşsan, hamısı onu deyəcək. Hamı onu deyəcək. Amma heç kəsin xətirinə dəyməsin, nə bir-bir ad deyə bilmərsən, ürəyində olan insan sənin üçün dünyanın ən gözəlidir. Üzülməm, yavaş-yavaş sona yaxınlaşırıq. Belə bir sual soruşmaq istəyirəm sizdən. Bildiyiniz hansı doğrular var ki, onları insanlara mesaj kimi göndərmək istərdiniz? Bu həyatda, mən bayaq da qeyd elədim ki, insanın səhvsiz insan ola bilməz. Və səhvdən nəticə çıxartmalıdır insan. İnsanlar hər şeyi vəzifə ilə, pulla, nə bilim, kimsə kimdən üstünlüyünü görməsin. Normal insan kimi yaşasınlar. Çünki sadaladığım istər vəzifəsi, istər pulu gəldi gedərdi. Amma insan bir dəfə gəlib yaşayanda da o izi qoymalıdır. Və mən çox istəyərdim ki, bizim gənclərimiz vətənini sevsin və sözdə yox. O əskərlik vaxtı çatanda valideynlər fikirləşir ki, uşaqlarımı hara gizlədim ki, gedib çıxmasın. Elə valideynlər də çoxdur. Çox istəyərdim ki, biz torpağımız üçün başqa ölkələri istəmirəm müqayisə edəm. Elə Türkiyədək kimi, biz türklər kimi, türk millə, biz də türkük. Onlar kimi biz torpağımızı, millətimizi sevək. Və təbiidir ki, mən idmançıyam. İstəyərdim ki, gənclərimizin meyili daha çox idmana olsun. Onun əsas məqsədi idmançı olmaq deyil. Yəni, sağlam olsunlar, o pis əməllərdən uzaq olsunlar. O gün bir internetdə baxdım, bir gənc uşaq, 12 yaşlı uşaq İsveçdə Azərbaycanlı uşaq mahnı oxudu, hamı ağladı orada. İndi İsveç dilində oxudu, mən bilmədim nə oxudu. Mən də ağladım. Heç bilmədim nədir, amma elə gözəl oxudu. Və Azərbaycanlı yazılmışdı. Mən ad götürdüm, altdan yazdım ki, mən fəxr eləyəm ki, Azərbaycanlıyım. Və belə şeylərindən fəxr eləyək. Bir-birimizdən fəxr eləyək. Bir-birimizə dayaq olaq və bir-birimizi sevək.
Füzuli müəllim, imzanın qonağı olduğunuz və tamaşaçılarımızla bu qədər səmimi olduğunuz üçün sizə dərin təşəkkürümü bildirirəm və sonda bizim verilişin ənənəvi sualını səsləndirmək istəyirəm. Ömrünüzün ən unudulmaz imzasını hansı sənədə atmışsınız? Elə yaşadığım sənəddir. Bu gördüyünüz sənəddir. Mən həyatım, mən elə onu da qeyd eləmişəm. Yəqin ki, elə dünyamı dəyişəndə də bir idmançı kimi gedəcəm. Mənim həyatım budur. Burada bu imzam, elə bir də deyirəm ki, mən başqa bir şey deysəm düzgün gəlməz. Çünki bütün danışdıqlarımın hamısı püç olar. Çünki mənimsə həyatım idmandır burada. Mən istəyirəm sizə fürsətdən istifadə edəm. Mən sizin verilişini çox izləyirdim. Və sizin verilişinizdə, bilməm, sizdə kim seçir bunları? Seçilən insanların hamısı doğrudan seçilməli insanlardır. Düşünürəm ki, bizim müsahibəmiz də fərqli olacaqdır. Mən istəmirəm ki, məsə oxşayam və baxdıqlarımda fərqli gördüm. Mənim çox xoşuma gəldi ki, hər bir insan burada siz istəsəz də, istəməsəz də səmimi olur insan. Mən, məsələn, bəzi etiraflar elədim hansını ki, mən çox yerdə deməmişəm. 25-30 ildir ki, mən verilişlərə çəkilirəm, bilirəm. Mən sizə də zəng eləyəndə dedim, 2 gündür mən bu verilişdə nəsə də hazırlaşırdım. Bilmirəm, nədən irəli gəlirdi. Həyəcanlı, elə bil, ilk dəfə gəlirəm çəkilişə. Amma nəsə də belə bir, məndən asılı deyildi. Gözlədiyim nədir bilmirdim. Amma görürəm ki, doğrudan da çox maraqlıdır. Hər bir insan seçdiyi sənət, sevdiyi sənət olmalıdır da sizin görürəm ki, çox sevdiyiniz sənətdir. Sizə uğurlar arzu edirəm. Təşəkkür edirəm və arzu edirəm ki, bizim verilişimizə atacağınız imza yadınızda yalnız xoş xatirələrlə qalsın. Çox sağ olun. Həyat gözəldir.